Aygün Bəylərin meneceri kimsə gəlin mahnı oxuyanda şəxsiyyət vəsiqəsinə baxmalıyıq. Big Az xəbər verir ki, bu WS əməkdar artist Aygün Bəylərin menecerindən xanım sənətçinin erməni ilə duet oxuması məsələsinə aydınlıq gətirdi. Sənətçinin menecerinin sözlərinə görə Aygün xanım girməklə əvvəl Moskvada yahud toyunda oxuyarkən Başqa bir ifaçı gəlib mahniyə qoşulub. Əmin ifaçıda erməni yox, yahud olub. Menecer həmçinin bu sözləri də əlavə edib. Məgər kimsə toyda gəlib mahniyə qoşulanda onun şəxsiyyət vəsiqəsinə baxmalıyıq. Mən özüm də o toyda olmuşam. Toy 20 il bundan əvvəl Moskvada baş tutub. Həmin adamda erməni deyildi.